Cəbəlidə ailə faciəsi yaşanıb. Ər həyat yoldaşı qaynanası və qaynatasını öldürüb. Qazaqda isə 19 yaşlı qadını öldürən şəxsin daha bir əməli üzə çıxıb. Tovuzda da qanlı olay yaşanıb. Bu dəfə qadın bıçaqlanıb. Ağcabəddə dəhşətli qətl hadisəsi baş verib. Xocavənd sakini Ələsgər Quliyev ailə münaqişəsi zəminində ov tüfəngi ilə həyat yoldaşı, həmçinin dayısı qızı olan Raifə Səfərova, qaynanası Nazilə Səfərova və qaynatası eləcə də dayısı Ənvər Səfərovu yaşadıqları evdə güllələyərək qətlə yetirib. Şahidlərin sözlərinə görə hadisəni törədən şəxs ərazidən qaçmağa çalışıb. Amma Ağcabədi rayon polis şöbəsi əməkdaşlarının ərazini mühasirəyə aldığını görəndə özünə atəş açaraq intihar edib. Qətlə yetirilənlər Ağdam rayonunun mərzili kənd sakinləridir. Qazaxda Gürcüstan vətəndaşı 19 yaşlı Elmira Tanrıverdiyevanı qətlə yetirməkdə şübhəli bilinən şəxsin daha bir cinayət əməlinin üstü açılıb. Eldəniz Babayevin ətrafında aparılan əməliyyat tədbirləri ilə onun Elmiranın az yaşlı qızı Fatiməni də boğaraq qətlə yetirdiyi müəyyən edilib. Uşağın meyiti Axstafa çayının Xanlıqlar kəndindən keçən hissəsindəki sahilində tapılıb. Eldəniz Babayev Qazax rayon polis şöbəsinin əməkdaşları tərəfindən iyunun 23-də tutulub. Tovuzda isə qadın bıçaqlanıb. Tovuz şəhər sakini 30 yaşlı Mətanət İbrahimova sağ bazunun və sol kürək nahiyəsinin bıçaq yarası xəsarəti ilə Tovuz Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Ona dərhal tibbi yardım göstərilib, vəziyyətinin normal olduğu bildirilir. Saat 23:00-da xəstəxanaya daxil olub. Sağ bazunun kəsilmiş yarası və sol kürək nahiyəsi də daxilə keçməyən bıçaq yarası. Vəziyyəti yaxşıdır, hal-hazırda stasionardadır. Travmatoloji şöbəsində yatır. Məlumata görə qadın ailə münaqişəsi zəminində həyat yoldaşı tərəfindən bıçaqlanıb. Faktlarla bağlı araşdırmalar davam edir.